Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Dünən səhər saat 5 radələrində tanınmış meyxanaçı Rəşad qonşusu 43 yaşlı İskəndər Mehdiyevi bıçaqlayaraq öldürmə hadisəsi ötən gündən geniş müzakirə olunur. İskəndər Mehdiyevin daha əvvəl narkotik vasitələrin qanunsuz dövriyəsinə görə həbsdə olması bildirilsə də, onun konkret hansı əməllərə görə həbs edilməsi açıqlanmayıb. Bir Qaz Qafqaz info istinadən xəbər verir ki, Rəşad Dağlının qətlə yetirdiyi şəxs ilk dəfə quldurluq əməlinə görə həbsxanaya düşüb. Belə ki, təxminən 20 il əvvəl İskəndər Mehdiyev Bakı şəhəri ərazisində bir qrup şəxslə birgə quldurluq cinayətinə görə tutulub və məhkum edilib.